Gepatit B, qaraciyəri zədələyən virus infeksiyon xəstəliyidir. Gepatit B yoluxma yolları, əsasən 3 yoluxma yolu vardır. Perinatal yoluxma, cinsi yolla yoluxma və parenteral yolla yoluxma. Deməli, əgər gepatit B-li hamilə qadında virusun yükü yüksəkdirsə, onda deməli, ana bətində yoluxma müşahidə olunur. Bununla yanaşı olaraq doğuş zamanı, əgər uşağın dərisinin tamlığı pozularsa, sıyrıntı varsa, bu zaman ananın qanı ilə kontakt zamanı gepatit B-yə yoluxma müşahidə olunur. Və buna görə də belə uşaqlar doğulan zaman 12 saat müddətində həmin uşaqlara immunoglobulin vurulur və bununla yanaşı gepatit B-yə B peyvəndi 0, 1 və 6-cı ayında vurulur. Digər bir yoluxma yolu cinsi yolla yoluxmadır. Bu əsasən homoseksuallarda, deməli, əgər cinsi partnerlardan birində gepatit B varsa, digər partnera, yəni bunun keçməməsi üçün həmin şəxslər B-yə qarşı peyvənd olunmalıdırlar. Üçüncü yoluxma yolu parenteral yoluxmadır. Yəni burada qan köçürmə zamanı, plazma köçürmə zamanı, dializli xəstələrdə, tez-tez qan köçürməyə ehtiyac olan xəstələrdə yoluxma müşahidə olunur. Həmçinin kişi bərbər salonlarında ortaq ülgücdən istifadə eləmə zamanı, qadınlarda manikür, pedikür zamanı, yəni alətlər tam sterilizasiya olunmayanda, yəni gepatit B-yə yoluxma müşahidə olunur. Ümumiyyətlə, ölkəmizdə 2002-ci ildən etibarən gepatit B-yə qarşı doğulan uşaqlara peyvənd olunur. Peyvənd 0-1-6-cı aylarında olunur. Peyvəndin deməli, yəni tutmalı, yəni yararlı olduğunu yoxlamaq üçün anti-HPS adlı bir analiz olunur. Bu analizdə nəticəyə baxılır. Əgər analizin titri ondan yuxarıdırsa, bu deməli, peyvəndin yararlı olduğunu göstərir. Əgər nəticə ondan aşağı olarsa, təkrar 3 doz peyvəndin olunması məsləhət görülür.